ekskluziv olarak Silent As Site için. Nizat Qaranurlu Production təqdim edir. Bəlkə maşınıla minməyib doğma qardaşında, amma hər gecə tuz bala qız olur maşında. Qayfa qulluq eləyirsən bu cavan yaşında, hər gün bir almayana sən uşaqsan hələ. Çəkmə nəşə içmə araq, sən uşaqsan hələ. Salma bu yollara maraq, sən uşaqsan hələ. Salış qayıdı haq yoluna, efkinən bir savab. O qədər günah eyləmisən, çəkəcəksən əzab. Evdəkilər zəng eləyir, verməyirsən cavab. Gəl bu qədər eyləmə ax, sən uşaqsan hələ. Çəkmə nəşə içmə araq, sən uşaqsan hələ. Salma bu yollara maraq, sən uşaqsan hələ. Sən uşaqsan hələ. Silent As. Sən düzəlmirsən, səhər sahad altı olur, evə gəlmirsən. Olma hər ünvanə qonaq, sən uşaqsan hələ. Çəkmə nəşə içmə araq, sən uşaqsan hələ. Salma bu yollar əmaraq, sən uşaqsan hələ. Düşünüb ətən günlərimi, xəyalə dalırsan. Tək qalanda sevgilimi yadıva salırsan. Hamı gedir qonaqlığa, sən evdə qalırsan. Tökmə bu cür nə qaş qabaq, sən uşaqsan hələ. Çəkmə nəşə içmə araq, sən uşaqsan hələ. Salma bu yollara maraq, sən uşaqsan hələ. Vüsal düzdü bizdə olub, hər kəsin diqqəti. Hər tərəfdə, hər yanda Azəri milləti. Bu mahniyə asır qulaq, sən uşaqsan hələ. Çəkmə nə